Aha, otur. Allah'ım. Bu gecə İran İslam Respublikası öz ərazisindən Amerika Birləşmiş Ştatlarının İraqdakı konsulluğunun binasına 12 raket zərbəsi endirib. İran tərəfi bildirib ki, bu hücum İsrail hərbi hava qüvvələri tərəfindən Suriyada 2 İranlı zabitin öldürülməsinə görə baş verib. Ərbil şəhərindəki konsulluq binası boş olduğundan raket zərbələri nəticəsində ölən və yaralanan olmayıb. Baş verən partlayışdan sonra Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələrinə məxsus təyyarələr havaya qaldırılıb.